Şahı gelip toyda əzab paylayır, Müslüman əhlidir, savab paylayır. Bu meyxanəçilər şərab paylayır. Mənəm Bədiyaxan Səlimin toyunda, mənəm Bədiyaxan Səlimin toyunda. Şahı sözü atalar sözü kimi axar, dinləyənlər ona uzan baxar. Bədiyaxan deməkdir, yəni Bədiyaxar. Eyləmə nöqsan Səlimin toyunda, eyləmə nöqsan Səlimin toyunda. Heç nə anlamadım sənin sözündən, heç nə anlamadım sənin sözündən. Titrəmək vidə görürəm dizündən, meyxananın çörəyə gəlsin gözündən. Bədiyədən qazan Səlimin toyunda, bədiyədən qazan Səlimin toyunda. Yerə soxuş, yaxalım dərdlərə dərman deyib. Tarixdə vardır qalıb imkan deyib. Vahid ağoy söynə Bədiyaxan deyib. Gəl atma böhtan Səlimin toyunda, gəl atma böhtan Səlimin toyunda. Mən sayım sənin üçün mahir hasını, bilirsəm sənətin ixtisasını. Anladaram sən onun mənasını, olarsan peşman Səlimin toyunda. Söhbətin mahir bilmisən, yağın özün öz sözü və gülmisən. Vahid ağa Hüseyni arda görmisən. Bir eylə eylan Səlimin toyunda, bir eylə eylan Səlimin toyunda. Ay can alan can Səlimin toyunda. Olmayıbdı olan səviyyə, bağışlayacağım sənə bir hədiyə. Nə meyxana deyirəm nə bədiyə, mənəm Qəzəlxan Səlimin toyunda, mənəm. Mən çox üzr istəyirəm hamamadan. Mahir dediyi, yəni Əli ağa var. Deyir ki, ölməyib sağdır o sən sevməyən insan özünü. Ağa Hüseyn Vahidin haqqında bir şayə bırakıb ki, zarafat yana ki, Vahid ölüb. Vahid də bu şeiri yazıb, Seyfəddin Dağıl da bunu 64-cü ildə səhvələnməmsə Kirpi jurnalında çap eləyib və deyir də Bədiyaxan oğlan. Bədiyaxan şeir demək deyil, Bədiyaxan yəni böhtan yaxan deməkdir. Böhtan yaxan, Bədiyaxan. Əziz, gəl bu söhbəti vabşi eləməyək. Yox, düdüyü mən açıqlama götürürəm. Mənim üçün fərqi yoxdur, mənim meyxan deyirəm. Sən mənə qulaq asır, sən düdüyü Vahid deyib Ağa Hüseynə, mən onu açıqlama götürürəm. Kitabdan oxumuşam ki, Bədiyaxan oğlan onu həsr eləyib. Mən başa düşürəm. Bədiyaxan oğlan da bədahətən sözdür. Yox, deyərdi ki, Kəblə. Deyir ki, nəysə, o söhbət eləməyəm, mən 15-20 ildir bu sənətdə meyxana deyirəm. Gah bir beybəxti olursan, gahı da maştağalı, deyəsən əhsanda az yemisən, şorqoğalı. Söylə dostlaşnəyə meyxanada hədiyan özün öl. Mən o şeiri yaxşı bilirəm, mən oxumuşam o şeiri. Öldü getdi də. Bədiyaxan yəni ki, Bədiyaxan qara yaxan deməkdir. Yəni qara yaxışan mənə ölmüsən, yəni o deməkdir. Yəni açıqlayım mənası sənin üçün. Burada bədihə söz yoxdur ya, Bədiyaxandır. Bəbələdir.